Naxçıvan elə bir mövqədə yerləşir ki, buranı qorumaq hər zaman çətin olub. Muxtar Respublikanın Azərbaycanla quru əlaqəsi yoxdur. Amma bu çətinliklərə baxmayaraq, Naxçıvan həm iqtisadi, həm sosial, həm də hərbi güc baxımından fərqlənib. Bu güc Vətən müharibəsi zamanı bir daha öz sözünü dedi. Həm hərbi texniki üstünlük, həm də döyüşkən hərbçilərlə. 44 günlük Vətən müharibəsində Azərbaycanın bütün bölgələrindən olduğu kimi Naxçıvan Muxtar Respublikasından da hərbçilər iştirak etdi. Qələbədə hər bir şəhidin, hər bir qazinin rolu var. Həmçinin şəhid Malik Əliyevin. Malik Əliyev 1986-cı il dekabrın 26-sında Naxçıvan şəhərindən anadan olub. O, Heydər Əliyev adına hərbi liseydə və Milli Təhlükəsizlik Nazirliyinin Heydər Əliyev adına akademiyasında ali təhsil alıb. Ailəli idi. Bir qızı yadigar qaldı. Mən fəxr edirəm ki, mənim Malikçinin vətəni sevirəm, vətənin doğrusunu bilirəm. Oğlum var. Oğlum bütün şəhidlərimizi rəhmət eləsin. Mehterim, Ali Başkomandanımız prezidentdir. Prezidentə can sağlarız edirəm. Onun sayəsində torpaqlarımızı azad olundu. Şəhidin anası olmaq fəxr edicidir, amma Malikin anası olmaq tək yeganə evladını itirmirsən. Ürəyimi köz-köz yandırır. Tezliklə ona qovuşacağımı ümid eləyirəm. Hətta mənim belə bir arzum var idi ki, onun Zəngilanda, Cəbrəlidən Zəngilana gedən yolda Sarılı kəndi ərazisində vurulub. Arzum o idi ki, gedəm oranın torpağını qucaqlayam. Amma sağ olsun, bir dostuna müraciət elədim. Elə bir gün içində, iki gün içində gedib oradan yəni yıxıldığı yerin torpağını belə gətiribdi. Yəni vəsiyyət eləyəcəm ki, mənim öləndə onun mənim torpağımın üstünü, qəbrimin üstünə atsınlar. Malik Əliyev Vətən müharibəsi zamanı Cəbrəlin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Oktyabrın 13-də Cəbrəl döyüşləri zamanı şəhid olub. İkinci Şəhidlər Xiyabanında dəfn edilib. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Malik Əliyev ölümündən sonra Vətən uğrunda medalı, 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni və Cəbrəlin azad olunmasına görə medalı ilə təltif edilib. Vətən müharibəsində vətəninin, dövlətinin ərazi bütövlüyü uğrunda canlarından keçənlərin ruhunun əbədiləşdirilməsi isə dövlətin ən ali vəzifələrindəndir. Bu səbəbdəndir ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Naxçıvana səfəri zamanı şəhər qəbristanlığında Vətən müharibəsi şəhidlərinin məzarlarını da ziyarət edib. Vətən müharibəsi başlayan kimi Naxçıvanın qəhrəman övladları Malik Əliyevin timsalında torpaqlarımızın işğaldan azad olunması üçün müqəddəs savaşa qalxdılar. Bu, həm də Naxçıvandakı əlahiddə ümumqoşun orduda yüksək hərbi hazırlığın göstəricisidir. Naxçıvan əlahiddə ordusu kifayət qədər güclü təchizat və təminatı ilə təbii ki, digər birləşmələrimizdən fərqlənir. Bu, Naxçıvanın yerləşdiyi belə deyə, anklav şəraiti ilə əlaqəli olması ilə bərabər həm də Ermənistan ilə birbaşa, həm də daha çox uzaq məsafəli sərhədlərin olması ilə əlaqələndirilir. Naxçıvan ərazisində yerləşən ordunun hərbi qulluqçuları da vətən müharibəsində kifayət qədər yaxından iştirak etdilər. Həm də həmin hərbi hissənin, hərbi qulluqçuları ilə birlikdə hərbi hissənin texniki və təchizatından da müharibədə qələbənin əldə olunmasına geniş istifadə olundu. Beləliklə, şəhidlər, qazilər və böyük ordu qurduğu dəmir yolunda birləşərək Azərbaycan tarixinin ən parlaq qələbəsinə çevrildi.